bax bu günlərdə görsən batil bayramdır yaxınlaşır milad bayramı batil milad bayramı əslində milad deyəndə güyə ki İsa (əleyhissalam)ın doğum tarixi ilə əlaqələndirirlər bu nə əlaqəsi yoxdur tarixçi alimlər deyir ki milad bayramının İsa (əleyhissalam)ın İsa Məsihin doğumu ilə heç bir əlaqəsi yoxdur ayədə necə gəlir budağı deyir xurmanın deyir bu dağını birəs sirkələk ki, özünə tərəf çək ki sənə yetişmiş yeni yetişmiş Yaş xurmalar tökülsün. Xurma da yayda, yay aylarında bitir. Yayın ən qızmar aylarında yetişir. Və bu isə qışın ortasında keçirirlər. Bax. Bax bu yeni il məsələsi, qardaşlar. Ta əkadimlərdən, miladdan da öncə hətta xalqlarda olub. Yəni fərqli-fərqli münasibətlərlə bəziləri bunu məhsullarını yığan vaxtı bayram eliyiblər, seviniblər. Həmen o yeni ili oradan hesablayıblar ki, artıq bu yeni ildir, məhsul yığımı vaxtıdır. Bəziləri bol yağışların yağdığı vaxt eləyiblər. Bəziləri Misirdə, sahir o yaxın bölgələrdə Nil çayının aşıb daşdığı vaxtları eləyiblər. Yəni bol bərəkətlik. Fərqli-fərqli, yəni e, səbəblərlə. Hətta miladdan öncə bu bayramlar olub, yəni. Onun tarixi İsa aleyhissəllamlardan da öncə bu şeylər olub, bu şeyləri qeyd eləyiblər insanlar. Və bu da yenə yəni ki batidir. Hətta xristianların özü belə milad adı ilə, yəni İsa aləys salamın doğumu ilə güya qeyd edirlər. Hətta o tarixi belə bir neçə yerə bölüb dlər. Bəziləri dekabrın 25-i, bəziləri de yanvarın 6-sı, bəziləri ilə 13-ü, bəziləri sonradan dəyişiblər birinə, yəni dekabrın 31-nə salıblar, yanvarın 1-inə. Ondan sonra bəziləri inciyib deyib ki, yox, əvvəlki vaxta qalırıq, 7. Bəziləri deyib, yox, biz lap əvvəlki vaxta qalırıq, 25. Ayır-ayır vaxtlarda eləyirlər. Ayır-ayır vaxtlarda bir ittifaq elədikləri bir vaxtda yoxdur və bunun İsa əleyhissəlamın ad günü ilə də heç bir əlaqəsi yoxdur. Batıl bir nədir? Bayramdır. Və, və peyğəmbər sallallahu əleyhi və səlləm nə buyurur hədisdə? Mən təşebbəhə biqawmin, fa huwa minhum. Kim özünü bir qəvmə bənzədərsə, o da onlardandır. Sən niyə görə özünü ən kamil, ən izzətli dinə sahib ola ola niyə özüvü dinlərini təhrif etmiş, haramlara azğınlıqlara uymuş, batın inanclar və əməllər edən insanlara niyə özü bənzətməlisən ki? Müsəlman izzətlidir, hörmətlidir. Niyə görə sən özü kafirlərə bənzətməlisən ki? Və bənzətsən bax peyğəmbər sallallahu əleyhi və səlləm dediyi kimi, kim özünü bir qövmə bəzədərsə, o da onlardandır. Kim özünü zahirdə bənzədərsə, Vaxt keçdikcə müəyyən müddət sonra etiqadında da ona bənzəməyə başlayır. Ondan sonra baxsan o o günlərdə olan o günahlara bax. İçki, zina, qumar, vəsait, oğurluq, nə desən var. Nə desən var. Bu statistiqaya bax. Sən indi bax bu gün o 30-durmu? Nə qədər zinalar artacaq? Nə qədər zorlamalar artacaq? Dünya bu günlərdən nə edir? Dünya dem olur, dünya. Peyğəmbər sallallahu əleyhi və səmmə Mədinəyə gedir gələndə, hicrətdə, hicrət edəndə Məkkədən Mədinəyə. Və gəlir görür ki, onlar 2 gün var, həmin günlərdə, e, nə isə bayramı. Soruşur ki, bu nə günlər idi belə? Deyir, bu cəhiliyyə dövründən bizdə qalma günlərdi. Həmin günlərdə biz e, oynayırıq, əylənirik. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah sizə deyir, bundan da daha üstünü ilə deyir, əvəz elədi. O 2 günü daha əzəmətli, daha üstün 2 gündən əvəz elədi. Ramazan bayramı və Qurban bayramı. Ramazan və Qurban bayramları. 2 bəra bayram. bizdə də bayramlar var. Bayram bax gör nə gözəl, bayram belə olar. Müslümanların bayramına bax nə gözəl. Bayram günü şən, mərhiban gedisən bayram namazını qılırsan, Qurban bayramı günü sonra gedirsən qurbanını kəsirsən, Gəlirsən valideynləri ziyarət edirsən, qohumları ziyarət edirsən, uşaqları sevindirirsən, ağlın da başın da. Gözəl. Burada bunlardan hansısa varmı? Ancaq yi, iç, zina, zorramalar, nə ağız deyəni qulaq eşitmir, nə baş dərk eləmir. Atributlar var da burada, bu bayramın atributları var. Nədir? Birincisi Santa Claus, Noel baba, Şaхта baba, nə desən denən. Yəni bu eyni şeydir də. Santa Claus Birincisi bu. Ondan sonra ikincisi bu yol ağacı. Santa Claus Roma imperiyası zamanında bir kişi olub, bir dənə keşiş, rahib uşaqlara hədiyyələr payılırmış belə boxçasında. Və o ölüb gedəndən sonra bax bu formalaşıb insanlarda belə bir etiqad ki, bu ölməyib və hətta gəlib öldükdən sonra da bu boxçası ilə 8 dənə maral araba uçur göydə. Və həmsə batəninə ağla sığmayan, yəni məntiksiz şeylər də, marallara bağlı arabası var, göydə uçur. Bu Santa Claus. Bu burdan gəlib bu inanc. Və uçur göydə marallarla, bacalardan hədi hədiyyələr ata-ata gedir. Və insanlar da bunu elə uşaqları aldatmaqdan tə və uşaqları körpəlikdən yalan üzərinə öyrətdilər. Hədiyyələr qoyurlar gecədən, 1-2 dənə nəsə. Səhər dururlar ki, Santa Claus gətirdi. Santa deyir, Avropada bax bəlkə də bu gün üç gələcək, amma reallıqdır. Hətta bəz böyük insanlar belə buna inanırlar. O qədər ki, uşaq vaxtından belə bu inanc üzərində bulara böyüyüblər, böyüdülər. Bəziləri bö bir az böyüyür, yaşlanır, görür ki, bu nağılmiş, yalan imiş. Amma bəzilərinin içində o şey qalır. O inanc hələ qitən qalır. Batil bir inanc. Ondan sonra o yolka. Bu yolka, qardaşlar, bildiyiniz kimi həmişə yaşıl ağaçlardandır. Və bu qədimdə deyir Fironlar, hətta miladdan da də öncə bu yolkaya bu şam ağacına ölməzlik ağacı deyirdilər. Ölməzlik, əbədilik. Və onu belə müqəddəsləşdirirlər, bax. Müqəddəsləşdirirlər bucür. Və yolkanın da bu şam ağacının da yeni illə Miladın nə əlaqəsi var? Əslində əvvəllər əvvəllər bu olmayıb. Yəni yeni il olub, amma yeni il qeyd ediblər, amma burada şam ağacı məsələsi olmayıb. Bu nə zaman ortaya çıxır? O vaxt ki, artıq ə, bu məsihilik yayılır Roma imperiyasında da. Sonra onlar bu ə, bu ağaçları artıq müqəddəs yanaşırlar. Şərq qüvvələri uzaqlaşdırır, ölməzdik ağacıdır və s. deyə Müqəddəs belə özlərinə hesab elədikləri xüsusi günlərdə bu ağacın yarpaqlarından, yəni o budaqlarından gətirirlər, evlərinə salırlar. Ki, hətta o şər qüvvələr keçsin və bunu da xüsusi ilə Milad bayramı günü eləyirlər. Milad bayramı günü eləyirlər, ağaclardan müəyyən butaqlar kəsirlər, gətirlər evə qoyurlar. Nədir məqsəd? Məqsəd odur ki, şər qüvvələr gə uzalsın, yəni ki, nənəsin buradan uzaqlaşsın, şeytan uzaqlaşsın. Və beləcə hər il bu davam etdikcə İllər keçdikdən sonra artıq bu şam ağacı olub yeni ilin bir nəyi simvolu, milad bayramının bir simvolu. Ondan sonra bəziləri üzərinə hədiyyələr asıb, bəziləri üzərinə işıq və s. indi müasir dövrdə, yəni belə olub milad bayramının bir atributuna, bir simvoluna gətirib çevirilib. Amma ağacın özüyə gəldikdə, qardaş deyir ki, indi bəzi insanlar hətta o şam ağacının özünü belə inkar eləyirlər, büt kimi Bir nə bilim haram bir şey kimi qeyd edirlər. Bu belədir. Bu Allahın yaratdığı gözəl, faydalı bir ağaçdır. Bu ağacın özlüyündə nədir? Heç bir problem yoxdur. Problem nədir? Onu bu məqsədlərlə gətirib ortalığa qoymaq və ya bəzəmək və sair. Problem od əməldir. Yoxsa ağacın özündə heç bir problem yoxdur. Nə biz baxanda ona görə bu milad bayramına bu yığılma komandadır da elə bir ki. Ətrafdan tarix özlərinə seçiblər. Ondan sonra atributlar, Şaxta Baba, Santa Claus, ondan sonra yolka və s. cəm eliblər, bir yerə eliblər bunu Milad bayramı. Bu da Milad bayramının atributları, simvolları. Amma heç biri nədir? Əslində Məsih alayhissalamla heç bir əlaqəsi yoxdur. Məsih alayhissalamın doğum gününü qeyd elirlər, amma Məsih alayhissalamın haram etdiyi hər bir şeyi edirlər. Məsih alayhissalamın qadağan etdiyi hər bir şeyi edirlər. Necə ki bizdə də Mevludun Nebi deyib bidətlər, xurafatlar çıxarıb musika, nə bilim, bidətlər, xurafatlar, qadın-kişi bir yerdə rəqs eləmə və sər-vəsər gətirib bu hala çatdırıblar. Yəni getdikcə gedir də fəsada gedir. Yə yəni, ona görə qardaşlar, yəni bu bayramın bizim dinimizlə, bizim müsəlmanlarla heç bir əlaqəsi yoxdur. Ona görə biz özümüz də bundan uzaq durmalıyıq. Burdakı olan o simvollardan da uzaq durmalıyıq. Bu həmçinin insanlar da bundan çəkinməlik. Eləcə də bu, bu bayrama xas olan işlərdən hamsından çəkinməlik. Yəni nə bu bayrama görə kimisə təbrik eləmək olmaz, nə bu bayramlarda iştirak eləmək olmaz. Bütün hamısı qadağan. Bəzilərinə şeytan vəsvəsə verir ki, biz bayramı qeyd eləmirik ki, biz sadəcə nə edirik? Uşaqları şəhrləndiririk. Uşaqları şəhrləndirməyə Allah azza və cəllə sənə 360 gün 365 gün verib. Həmin günlərdə elə Ramazan bayramında elə, Qurban bayramında şənləndir. Adi günlərdə şənləndir. Gərək gətirib kəfirlərin batil bayramı gündə şənləndirəsən? Yox, doğru deyil. Ona görə nədir? Bu bayramın hər bir atributundan, əməlindən uzaq durmaq lazımdır. Ha, bununla inşallah kifayətləniyə. Subhanakəlləm hamdik və əşhadu an la ilaha illa antə astagfirukə və atūb ilaykə.